Media FM izləyiciləri, hamılıqla sizi salamlayıram və gözəlimiz Soniçka, sən bu gün xüsusi mikrofonu sən elə bir günə xalq artistinə oxşayırsan. Ay Soniçka, nə qəşəng görsənirsən bu gün. Maşallah, maşallah. Soniçka ilə biz bu gün çox gözəl bir mövzu ətrafında müzakirələrə başlayırıq və bizim qonağımız çox gözəl bir xanımdır. Medstar Hospitalın plastik cərrahı Nərmin Babazadə. Ay Nərmin xanım, siz necə gözəl xanımsınız. Xoş gəlmisiniz. Elə gözəl, elə mülayim. Vallahi hamıya tövsiyə edirəm. Xanım, adam istəyir ki, elə il 12 ay getsin bu xanımın yanına plastik cərrahi. Heyf ki, mənim plastik cərrahiyyəlik bir yerim yoxdur. Yoxsa böyük məmnuniyyətlə sizə özümə etibar eləyərdim. Əvvəla çox savadlı bir xanımdır. İkincisi o qədər gözəl pozitiv enerjisi var. Adətən insanlar həkimin niyə yanına gedirlər və ondan sonra ayrıla bilmirlər? Çünki o enerjini alırlar. Bax bu gözəl xanımdan biz bugün bu enerjini alırıq və proqramımız davam edir. Bizi izləməyi, dinləməyi